27 illik Füzuli həsrəti çəkən sakinlər şəhərin azad olunduğunu eşidərkən çox sevindiklərini və ora tezliklə qayıtmaq istədiklərini qeyd etdilər. Həmin müsahibəni sizlərə təqdim edirik. Füzuli rayonumuz düşmən tapdağından azad olduğuna görə sevincimin həddi hüdudu yoxdur. Gün o gün olsun, Qarabağımızın, Şuşamız, Kəlbəcərimiz hamısı düşmən tapdağından azad olunsun. Mən İlham Əliyevi, can sağlığı, ona uzun ömür arzulayıram, onu təbrik edirəm. Bütün ordumuzda olan cavan oğlanlarımızı, qardaşlarımızı, onların hamısına canım qurban deyirəm, onlara can sağlığı. Allah onların gözünə nur, qollarına quvvət, dizlərinə taqət gətirsin. Sevincimin həddi hüdudu yoxdur. Çünki 27 illik həsrət bugün sona çatıb, Füzuli rayonu işğaldan tamamilə azad edilib və onunla bərabər başqa bir sevinc də odur ki, Cəbrayıl rayonu da işğaldan azad olub. Prezidentimizlə fəxr edirik, ordumuzla fəxr edirik, çünki bizim məkirli düşmənimizə layiqli cavablar verirlər. Və biz inanırıq ki, bu yaxın günlərdə bizim torpaqlarımızın hamısı tamamilə inşallah erməni məkirlilərindən azad olunacaq və bizim hamımız ora qayıtmağımızı arzu edirik. Sevinc keçirdim, o eşidən kimi kədərləndim, ağladım, sevincdən ağladım. Çox sağ olsun prezidentimiz, təşəkkür edirik ona. Allah Teala onu yaşatsın, ona sağlam ömür versin. Azərbaycan bizimdir, Qarabağ bizim. Mən Füzuli rayonun azad olunmağında çox sevindim. Allah ordumuza, dövlətimizin başçısına can sağlığı versin. Gün o gün olsun, gün o gün olsun. Dövlət başçımızın ad günün Şuşada keçirdik. Özüm də Qarabağ veteraniyam, Mustafayev Cavanşir, Füzuli rayonundan. Mən Gəlan atanın yanında olam. Qarabağ bizimdir. Fəxr edirik prezidentimizlə birinci, ikinci bu sevinç ham üçündür. Bütün Qarabağ zonasının şəxsləri üçündür, vətəndaşlar üçündür. Biz də öz vətənimizin, nə deyim, prezidentimizə fəxr edirik, prezidentimizin arxasındayıq. Prezidentimizə inanırıq, ordumuza inanırıq. Biz İnanırıq ki, bizim torpaqlar azad olunacaq, biz də öz torpaqlarımıza qayıdıb gedəcəyik, öz vətənimizdə yaşayacaq. Biz prezidentimizlə fəxr edirik, güvənirik biz öz ordumuz. Bugün mən sevincimdən həmi kədərləndim, həmi çox sevindim. Yerlərimizə, komandirlərimizdən çox razıyıq. Allah onlara dayaq olsun, Allah onları qorusun. İndi azad elədi, ona görə sevinirik. 27 ildir ki, torpağımız düşman altında işğalıdır. Sevindik. Allah Teala onların canını sağ eləsin. Prezidentimizə uzun ömür, komandirlərimizə uzun ömür, əskərlərimizə uzun ömür. Can sağlığı, Allah onlara dayaq olsun. Mən çox qürur duyuram ki, 27 ildən sonra həsrət çəkdiyim Füzuli rayonumuz alındı. Mən bir şəhid anası kimi fəxr eləyirəm ki, oğlumun qanı yerdə qalmadı. Cənab prezidentimiz bizim torpaqlarımızı azad elədi. Çox sağ olsun ki, bizim ordumuz, bizim döyüşçülərimiz, bizim şəhidlərin qanı yerdə qalmadı. Fəxr eləyirəm ki, torpağımız alındı. Getmək istəyirəm həvəslə.